Salam dəyərli vətəndaşlar, Azərmuzik kanalına xoş gəlmisiniz. Azərbaycan müğənnilərinin neçə yaşları var? Zeynəb Xanlarova. Niyaməddin Musayev. Nazpəri Dostəliyeva. Mələk xanım Əyyubova. Mətanət İskəndərli. Manaf Ağayev. Tacir Şahmalıoğlu. Brilliant Dadaşova. Mətanət Əsədova. Almaz Orucova. Xumar Qədimova. Mələkə Əsədova. Eliza Seydcahan. Nuşabə İskəndərli. Könül Xasiyeva. Könül Kərimova. Əflatun Qubadov. Telli Borçalı. Mənzura Musayeva. Aygün Kazımova. Sərxan Kərəmoğlu. Aşıq Zülfiyə. Nadir Qafarzadə. Musa Musayev. Elnara Abdullayeva. Təranə Qumral. Fədayə Laçın. Fatimə Fətəliyeva. Namik Qaraçuxurlu. Afət Fərman qızı. Roza Zərgəlli. Akşın Fatih. Talib Talih. Xatirə İslam. Roya. Vüsalə Əlizadə. Türkan Vəlizadə. Şəbnəm Tovuzlu. Pərviz Bülbülə. Günəl Zeynalova. Vasif Azimov. Tərlan Noxani. Nuşabə Musayeva. Sevda Yahyayeva.
Damla. Zeynep Hasani. Üzeyir Mehdizade. Vefa Şerifova. Sinara Məlikzadə. Pərvin Abiyeva. Sevinç Sevil. Ayşen Mehdiyeva. Kamilə Nəbiyeva. Alma xanım Əhmədli. Əziz dostlar, YouTube-da bizim kanalımıza qoşulun.